Hər il bu vaxt sənin möcüzə gözləyən balaca məsum uşaq kimi oturub saata baxmağın mənim üçün ürəkəridən mənzərədir. Sən mənim evimsən, harda olursaq olaq. Sənin qucağın mənim sığınacağımdır. Çörəyimsən, suyumsan, qaranlıqda yolumu işıqlandıran ən böyük ulduzumsan. Hər gün güzgüdə özümə baxanda gördüyüm insana yox, sənin gözlərində gördüyüm əksimə bənzəmək istəyirəm. Bu sözləri aktrisa Aydan Axundzadə aktyor həyat yoldaşı İbrahim Çingizlə bağlı paylaşımında yazıb. Həyat yoldaşına ad günü münasibəti ilə təbrik edən sənətçi bunları əlavə edib. Bir baxışın sözün yetir ki, dünyanı çiyinlərimə alıb qanad açım. Məni sənə gətirən yol ən ağır, ağırlı, keçilməz, dözülməz olsa belə, o yolu gündə 1000 kərə gəlməyə bəxtəvər olaram. Sən mənim ən yaxın dostum, ən böyük sirdaşım, ruhumun qidasısan. Deyirdin ki, bizim hər günümüz möcüzələrlə doludur. Başqa yolu da yoxdur, çünki sən özün ən böyük möcüzəsən. Mənə görə üstündən xəç çəkdiyini arzularından da xəbərdaram. Rahatlığım üçün verdiyin və verməyə hazır olduğun qurbanların da sayını bilirəm və hər gün onların qarşılığını 1000 qat gözəlliklərlə almağına dua edirəm. Səninlə yaşlanmaq Allahın mənə verə biləcəyi ən böyük mükafat olar. Səninlə hər zaman fəxr edirəm və səni təsəvvür etməyəcəyin qədər sevirəm hər nəfəsdə. Doğum günün mübarək dünyam. Qeyd edək ki, İbrahim və Aydan cütlüyünün bir övladı var. İbrahim əməkdar artist Çingiz Əhmədovun oğludur.